Salam hörmətli izləyicilər, 2022-ci təqvim ilinin 363-cü günündə 29 dekabr tarixində görüşürük sizlərlə. Bugün həftənin 4-cü günüdür, ancaq 365-ci günün tamam olmasına 4 yox, cəmi 2 gün qalır. Müdriklər demişkən, vaxt heç zaman gəlmir, o həmişə gedir. Ona görə də gedən vaxtın axarına qoşulub, gün ərzində cəryan edən hadisələrdən, baş verən olaylardan hasil etdiyimiz informasiya bölgətini təqdim eləmək istəyirik sizlərə. Ancaq bu məqamda hər birinizə xatırlatmamız var. Yaşadığınız rayonda, qəsəbədə, kənddə və yaxud şəhərdə hər hansı hadisə ilə, halla üzləşərsinizsə, eləcə də hər hansı faktı qeydə alarsınızsa, bu zaman 099-399-0036 telefon nömrəsi ilə zəng vurub Qəbələ televiziyasına məlumat verə bilərsiniz. İndi isə günün xəbər mənzərəsinin qısa xülasəsini təqdim edirik. Avtomobil ağaca çırpıldı. Qəbələdə daha bir qəza təfərrüatlar bizdə. Yerin altında nə baş verdi? Yerin üstündəkilərə xəbərimiz var. Yeni ildən hansı preparatların ixalı dayandırılacaq? Cavab Qəbələ xəbərdə. 130 ilin tarixi, tanınmış şəxsiyyətin parlaq siması ekranımızda. Sabah hava necə olacaq? Keçək təfərrüatlara. Fiziologiya həyat üçün çox zəruri bir prosesdir. Bu baxımdan təmiz və təhlükəsiz qida insan həyatının vacib şərtidir. Elə bu məqsədlə ölkəmizdə Qida Təhlükəsizliyi Agentliyi yaradılıb. İndi həmin agentlikdən bir xəbərimiz var. Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi ölkə ərazisində tətbiqi qadağan edilmiş təsir edici maddələrin siyahısına 47 əlavənin olunmasına dair qərar qəbul edib. Məlumata görə, fitosanitar nəzarəti haqqında qanuna uyğun olaraq 2021-ci ildə Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin qərarı ilə 191 adda təsir edici maddədən hazırlanmış preparatların ölkə ərazisinə tətbiqi qadağan olunub. Həmçinin təsir edici maddələrdən hazırlanmış preparatların mərhələli olaraq yeni 2023-cü ilin fevralın 1-dən istehsalının və idxalının dayandırılması, 2024-cü il yanvarın 1-dən isə ölkə ərazisində tətbiqinin qadağan edilməsi barədə qərar qəbul edilib. Metro nəqliyyatı şəhər nəqliyyatı sferasında xüsusi yer tutur. Bu baxımdan son dövrlər Bakı metropoliteninin inkişafı sahəsində bir sıra mütərəqqi addımlar atılıb. Ancaq indi təqdim edəcəyimiz süjet tamamilə başqa məzmundadır. Yəni, bugün Bakıda metroda bir hadisə baş verib. Süjetimiz həmin hadisə ilə bağlıdır. Bakı metropoliteninin Xətayı Cəfər Cabbarlı stansiyasında qatar hərəkətdə ikən maşinistin idarə etmə panelində qapılardan birinə müdaxilə ilə bağlı siqnal işə düşüb. Qaydalara uyğun olaraq qatar dayandırılıb, dərhal texniki baxış təyin edilib. 3 dəqiqə ərzində davam edən baxış zamanı qatarda hər hansısa problem olmadığı müəyyən edilib. Qatar stansiyaya daxil olub, texniki baxış keçirilməsi qərarı alınıb və həmin xətlə əlavə qatar verilməklə həmin qatar baxış sayəsində verilib. Son həftələr günümüz qəzasız ötüşmür. Təəssüf ki, yenə də Qəbələmizin bir kəndində baş vermiş qəza ilə bağlı xəbərimiz var. Ağdaş Zarağan avtomobil yolunun Qəbələ rayonunun Pirəli kəndi ərazisindən keçən hissəsində hərəkət edən Volkswagen markalı avtomobilin ağaca çırpılması nəticəsində qəza baş verib. Hadisə zamanı avtomobildə olan bir nəfər sərnişin xəsarət alıb. Qəbələdə mədəniyyət və incəsənət xadimləri ilə bağlı tədbirlər tez-tez keçirilir. Belə tədbirlərdən biri bugün Qəbələ Mədəniyyət Mərkəzində keçirilib. Ətraflı süjetdə.
Qəbələ Rayon Mədəniyyət Mərkəzi və Qəbələ Dövlət Rəsim Qalereyasının birgə təşkilatçılığı ilə görkəmli tarzən pedagog Əhməd Bakıxanovun anadan olmasının 130 illiyi ilə əlaqədar olaraq Azərbaycan Milli Musiqisində Əhməd Bakıxanov yaradıcılığı mövzusunda mədəni kütləvi tədbir keçirilib. Tədbirdə mərkəzin əməkdaşı Nurəli Əzimov Əhməd Bakıxanovun həyat və yaradıcılığı haqqında məlumat verib, o cümlədən tarzənin yaradıcılığından bəhs edən video çarx nümayiş etdirilib. Hava haqqında məlumat hər bir informasiya bülletininin ən son hissəsi olsa da, ancaq çox aktual bir hissəsidir, çünki bütün vətəndaşlar, bütün sakinlər hava ilə maraqlanırlar. Bəs görəsən, sabah, dekabr ayının 30-da ölkəmizdə, necə də bölgəmizdə hava necə olacaq? Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, dekabrın 30-da hava Bakıda və Abşeron yarımadasında gün ərzində qismən buludlu keçəcək. 4-9 dərəcə isti gözlənilir. Qəbələyə gəldikdə isə burada gün ərzində hava qismən buludlu, lakin yağıntısız olacaq. Gecə 2 dərəcə şaxta, gündüz isə 2 dərəcə isti gözlənilir. Yağıntı ehtimalı 2%-dir. Beləliklə, hörmətli izləyicilər, Qəbələ xəbər informasiya buraxılışının daha bir sayı başa çatdı. Sonda hər birinizdən xahiş edirik ki, Qəbələ televiziyasının YouTube kanalına abunə olun, verilişlərimizi izləyin, onlar barədə rəylər yazın, inkişafımıza dəstək verin. Hələlik isə sağ olun, salamat qalın.